Salam rayonla çap şurun qalan izləyiciləri. Abşon rayonu Masızır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni bir gözəl mənzilimiz çıxım satışa. Bina 5 mərtəbəlidir, mənzil isə 1-ci mərtəbəsində yerləşir. Mənzil 1-ci mərtəbə yerli olması baxmayaraq 2-ci mərtəbə səviyyəsindədir. Mənzilin ümumi sahəsi 65 kvadratmetrlik qanuni otaq. İndi biz hal-hazırda mənzilin girişində, koridorunduq. Gördüyünüz kimi koridor genişdir. Mənzilin giriş qapısı dəyişilib, sif qapı qoyulub. Qapıdan girən kimi solda paltar şkafı yığılıb. Mənzildə gördünüz bütün əşyalar qalacaq, hətta elektrik avadanlıqlar da qalacaq. Bu mənzilimizin yataq otağıdır. Yataq otağında da gördünüz bütün əşyalar qalacaq. İndi isə keçirik mənzilimizin sanitar boşluğuna. Bu mənzilin sanitar qovşağıdır. Mənzilin su və işığı mərkəzləşmiş stili sistemi. Telefon xətti daimidir. Qazın da xətləri çəkilib, inşallah yaxın vaxtlarda veriləcək. İndi isə keçirik qonaq otağına. Bu mənzilə qonaq otağından. Qonaq otağında da gördüyünüz bütün əşyalar və elektrik avadanlıqları qalacaq. Qonaq otağından balkona çıxış var. Balkon da plasteklə bağlanıb. Mənzil şəhərçinin tam girişində yerləşir. Mənzilin məktəbin, bağçanın arası məsafəsi 70-80 metr olar. İndi isə keçərik mətbəxə. Bu isə mətbəxdir. Mətbəxdə də gördüyünüz bütün əşyalar, elektrik avadanlıqları qalacaq. kanalımıza abunə ol ki növbəti mənzillərimizi görə biləsiz sağ ol